Yezid bu səsi eşitdi. Yezid qışqırdı, bu kimdir belə? Bu kimin ağlamağıdır? Sizlər o Hüseynin 3 yaşlı balasıdır. Yetim balası Rüqəyyadır. Ne istəyir o? Hüseyni istəyir. Bir də aparın başı çatdırın ona. Bir örtüydə gətirdilər başı xanım Rüqəyyaya versinlər. Zeynəb xanım baxır, bir balam öləcək vallah bu an. Bir başı gətirdilər, örtüydə verdilər. Xanım Rüqəyyə örtüyü açdı. Açandan sonra cibindən bir dənə dəsmalı çıxartdı. Hüseynin qanlı üzünü silməyə başladı. Ondan sonra küreğin çevirdi, o başa tərəf dedi. Ata bax, bax, bax qızılın belini necə vurub zəcir. Ondan sonra qolunu açdı, bir dənə qoluna bax necə zəcir vurdu qamçı ilə. Ondan sonra üzün göstərdi, üzünə bax necə sili vurublar. Və ya kaş deməyeydin silini, kaş silini Hüseynin yadına salmayaydın. Ay Fatimə, ya Zəhra canımız sənə qurban